Kanalımıza müraciət edən Məlahət Tağıyeva bildirir ki, o iki övladı ilə birlikdə kirayədə yaşayır. Deyir ki, xadimi işləyir və aldığı maaş ev kirayəsini ödəməyə çatmır. Əlavə gəlir üçün energetik içki qutularını yığıb satdığını bildirən vətəndaş Azərbaycan xalqından yardım istəyir. Mən ailə qurdum, ailə qurandan sonra ayrıldım. Gəldim, burada yaşadım. Uşaqlar mənim himayəmdədir. Uşaqlarımı götürdüm, 4 ildir burada kirayə qalacağım. Kirayəni ödəyə bilmirəm. Uşaqlarımı təmin edə bilmirəm. Ərzaqa, ev puluna ehtiyacım var. Getdim xadimə işinə girdim. Hal-hazırda xadimə işləyirəm. Problemim əsasən ev puludur. Yəni pulunu kömək eləsə versələr, mən öz xadimə işləyirəm. Maaşımı uşaqlarım ərzaq alıram. Yəni öz eləviyyəsi sağ olsun, nəsə də bir kömək eləyib, yemək verib mənə uşaqlarıma. Gəlib-gəlib yeməyim yoxdur uşaqlarıma, boş yemək. Siz işləyəndə uşaqlarınıza göz qulaq olur. Bəli, bəli, yəni uşaqlarıma nəzarət eləyir. Yəni sağ olsun Qobu bələdiyyəsi mənə 2 sot torpaq verdi. Yəni pulsuz, mənasız da, yəni rüsum pulzat hamı dedi mənim idi. Mənə 2 sot torpaq verdi. Xalqımdan kömək istədim ki, heç olmasa heç nə yox, bir gözüm evimdə olsa, yəni heç nə şəraitsiz də olsa, bir göz mənə orada ev tiksələr, mən uşaqlarımı yığım içirəm. O torba hələ qalıb orada yerində belə. Dedi, sənədləşdirməyə icazə yoxdur, bizə dedilər. Bizə dedilər, sənədləşdirməyə icazə yoxdur. Siz deyir, biraz səbirli olun, ya başlayın tikməyə, ya biraz gözləyin. Burada evlər hamısı sənədsizdir, deyir. Sənədi verərik başlayasız tikməyə. Nə mələ qalıb da. Bir iki dən qardaş da getdi, oranı ölçdü, bir istəyir, ev eləyə. Onlar da məndən sənəd istədilər, dedilər ki, həmən bələdiyyədən sənəd al, evi tikə. O da qaldı belə, bələdiyyədə hələ sənəd verməyib. Qaldı belə. Qız 8-də oxuyur, oğlan 7-də. Burada qonşuluqda müəllimə var, sağ olsun, onları hazırlaşdırır. Yəni, əvəzində gedirəm, evini təmizləyirəm. Yəni, deyir, təmizləməsən də olar da, yəni mən sababa görürəm işi. Yaxındır. Deyir, xanım, təmizləməsən də olar. Yəni, gedirəm hər dəm əvəzində ev işlərini görürəm, uşaqlarımı hazırlaşdırır. Yəni, sağ olsun, müdiriyyət də, yəni, maddi durumda hər şeydə mənə deyir ki, nəyə ehtiyacın oldu, yaz. Yəni, sağ olsun, çox kömək dəydi bizə onun da. Müdiriyyətimiz yaxşı adamdır. Vəziyyətim çox ağır idi, deyə qonşu çöldə çörək qoymuşdu toyuqlara. Onu mən ondan gizlin götürdüm, gətirdim, verdim. Quru çörək idi, gətirdim, verdim uşaqlarıma. Uşaqlarıma az qalmasın. Qutuda çöldə 3 kardon hel qutu yığmışam. Yəni, dəmir yerinə, səxinə verirəm. Elə orada işdə bilən kişi var, gəlir yığır. Qabaqlar çox olurdu hel qutuları. İndi gecə ilə yığırlar, qalmır. İşdən sonra çıxıram, gedirəm. Yəni, sağ olsun müdiriyyət, yəni, icazə verir, gedirəm, hel qutuları yığıram, gətirirəm. Mənim vəziyyətimi bilir o. Hel qutularını yığıram.